Dəyərli izləyicilər, günün son xəbərlərindən xəbərdar olmaq üçün kanala abunə olaraq videonu bəyənin ki, xəbər hər kəsə çatsın. Günəlin yerinə o gəldi. Space TV-nin uzun illərdir Günel Həsənzadənin təqdimatında ekrana gələn Banu verilişində böyük dəyişiklik edilib. Olay yazır ki, Günel sözü gedən layihədən ayrılıb. Onun yerinə isə Şahriyə Nazilə Zəfərlə gəlib. Bu barədə Nazilə Instagramda məlumat yayıb. Space TV-nin 17 illik mürası olan Banu Günel'dən Nazilə'yə əmanat olundu. Əminəm ki, çoxunuz Günel xanımın gedişinə təsirlənəcəksiniz. Səmimi olacağam, mən də məyus oldum. Mənə də asan olmayacaq Banu izləyicilərin könlünü almaq. Bu missiyanı mənə güvənərək həvalə edən Space TV televiziyasının rəhbərliyinə dərin təşəkkürümü bildirirəm.